Salam hörmətli izləyicilər. İnfosisiya jurnalının qəcist icmalı davam edir. Bugün icmalını edəcəyimiz qəcitlər elektron kitab oxucuları olan Pocketbook Pro 612 və Pocketbook IQ 701 modelləridir. Pocketbook Pro 612 6 düyümlük 8600 piksel E-ink texnologiyalı ekran ilə təchiz edilib ki, bu da qəcit ilə işləyərkən gözünüzə ziyan dəyməsinin qarşısını alır. Pocketbook Pro 612 533 MHz prosesor, 256 MB əməli yaddaş və 2 GB daimi yaddaş ilə təchiz edilib. Qəcetin üz hissəsində irəli və geriyə düymələri, əsas sayfaya keçid və menyu düymələri yerləşib. Bir qədər aşağıda isə idarə düymələri yerləşmişdir. Qəcetin aşağı hissəsində micro SD giriş, micro USB giriş və qulaqcıqlar üçün keçid mövcuddur. Yuxarı sol hissəsində Wi-Fi aktiv-deaktiv etmə düyməsi və söndürülüb-yandırılma düyməsi mövcuddur. Pro 612 Linux əməliyyat sistemi ilə təchiz edilib ki, burada Adobe Reader, Apple Lingua tərcümə proqramları da əvvəzdən yüklənmiş olur. Bundan əlavə musiqi, Bluetooth, Wi-Fi, mətn 26 dildə səsləndirilmə funksiyalarını da dəstəkləyir. Hətta qəcət alarkən üzərində 5 kitab da hədiyə olunur. Onu da qeyd edim ki, Pro 612 20-yə yaxın mətn fayl növünü dəstəkləyir. Qəcətin öz rəqibləri üzərində üstünlüyü xüsusi stilus köməyi ilə ekranda taş funksiyalarının yerinə yetirilməsidir. Burada əsas menyu bu şəkildədir. Yuxarıda son açdığınız kitabların siyahısı vicdeti, orta hissədə əsas menyu, aşağıda isə kalendar və saat vicdetləri yerləşib. Bir qədər əvvəl qeyd etdiyim kimi, Linux əməliyyat sistemi ilə təchiz edilib və burada gördüyünüz kimi tətbiq etmələr bu şəkildədir. Lakin gəlin biz əsasən kitabxana tətbiq etməsi ilə yaxından tanış olaq və kitabların oxunma funksiyasını yoxlayaq. Yəni qeyd etdim ki, burada 500 müxtəlif kitab mövcuddur ki, onları da siz siyahıdan müəlliflərə görə seçib oxuya bilərsiniz. Və gördüyünüz kimi kitab bu şəkildə açılır və irəli və geriyə düymələrini istifadə edərək səhifələri çörmək imkanınız yaranır. Hətta Pro 612-də akselometr sistemi də vardır ki, bu sizin ekranın hansı istiqamətdə oxumaq istədiyiniz istəyini həyata keçirir. Növbəti qəcit IQ 701 modelidir. IQ 701 7 düyümlük 8600-ə TFT ekran ilə təchiz edilib. 612 modeli ilə müqayisədə IQ 701 bir çox xüsusiyyətlərinə görə fərqlənir. Bu qəcit 800 MHz prosesor, 256 MB əməli yaddaş, 2 GB daimi yaddaş və SD yaddaş kartı dəstəkləyir. Qəcitin üz hissəsində menyu, əsas səhifəyə qayıtma və geriyə qayıtma düymələri var. Aşağı hissəsində qulaqcıqlar üçün giriş və qidalanma üçün keçid mövcuddur. Qəcətin yuxarı hissəsində söndürülüb yandırılmayıcı da bloka salıb çıxardılma düyməsi, mikro, mini USB giriş və SD kart girişi mövcuddur. Eləcə də sağ yuxarı hissəsində səsin uzaldılıb azaldılma düymələri yerləşib. IQ 701 Android 2.0 əməliyyat sistemi ilə təchiz edilib. Və gördüyünüz kimi, əsas menyu da Pro 612-də olduğu kimidir. Lakin, burada 612-dən fərqli olaraq TFT texnologiyası üzrə taç ekran, rəngli görünür. Eləcə də bir qədər əvvəl 612-də saydığım funksiyalardan əlavə elektron posta tətbiq etməsi, video faylların oxunması və s. funksiyalar mövcuddur. 701-də də 612-də olduğu kimi yuxarı hissədə son açdığınız kitablar
siyahısı widget'i, orta hissedə əsas menu, aşağı hissedə isə burada Bookland saytından olan yeni kitablar və ən çox satılan kitabların tətbiq etməsidir. Və Android əməliyyat sisteminə uyğun bir neçə səhifə funksiyası. Eləcə də menüda Android 2.0 tətbiq etmələr yerləşib ki, siz də bura Android 2.0 versiyasına uyğun tətbiq etmələri yaza bilərsiniz. Burada da kitabların oxunmasını yoxlayaq. Gördüyünüz kimi 701-də kitab oxunması bu şəkildədir. Və məncə bu qadjetlər haqqında bu qədər. Əlbəttə, bu qadjetlərin nəyə görə planşet yox, elektron kitab oxucusu kimi təqdim edilməsi funksionallıqdan gördünüz. Onu da qeyd edim ki, icmal üçün qadjetləri Pocketbook-un Azərbaycandakı distributoru Zivi şirkəti təqdim edib. Qiymətlərə gəldikdə Pocketbook Pro 612-255 Azərbaycan manatı, Pocketbook IQ 701 isə 157 Azərbaycan manatıdır. Bu qadjetləri CompUS, Azel və müzik qəlili mağazalarından əldə edə bilərsiniz. Sizinlə InfoSisi jurnalının web redaktoru Fərhad Ələkbarov idi. Bizim YouTube kanalını izləməyi unutmayın. Sağ olun.